İtalyanın 3D printerlərin istehsalı ilə məşğul olan WASP şirkəti Mario Cucinella Architects memarlıq bürosu ilə birgə bu yaxınlarda gildən, sudan və düyü qabığından 3D formasında ev təqdim edib. Qeyri-adi günbəzli ev Bologna şəhəri yaxınlığındakı kiçik Massa Lombarda qəsəbəsində cəmi 200 saata çap olunub. Tekla adlanan ev qabaqcıl texnologiya əsasında təkrar istifadə edilə bilən təbii materiallardan hazırlanıb. Bununla da ətraf mühitə davamlı və ekoloji cəhətdən təmiz bir mənzil modeli konsepsiyası təqdim olunub.